Bir qrup Qəbələ sakini kanalımıza müraciət edərək Vəkillər Kollegiyasının üzvü Elvin Səlimovdan şikayətçi olduqlarını bildirirlər. Şikayətçilər qeyd edirlər ki, əslən Qəbələ rayonundan olan Elvin Səlimov özünə məxsus villada onları işlədib, bir neçə ay işlədikdən sonra onların pulunu verməyərək onları həmin ərazidən uzaqlaşdırıb və hazırda onun həmin o evində başqa bir briqada işləyir. Hətta onlara da deyib ki, güya ki biz İçki alüdəçisi olduğumuza görə bizi qovub oradan. Hansı ki, bunlar bütün hamısı yalandır. Sadəcə onlar Elvin Səlimov bizə çatası pulu verməkdən imtina edir, vermək istəmir. Biz dəfələrlə şifahi şəkildə rayon polis şöbəsinə müraciət etmişik, rayon icra hakimiyyətinə müraciət etmişik və müxtəlif yollarla ona xəbər etmişik ki, bizə çatası pulu vermək lazımdır. Ancaq bu adam bizim pulumuzu verməkdən imtina edir və bizi hətta şantaj edir və hədəliyir. Nəzərinizə çatdıraq ki, Elvin Səlimovun qohumu İkram Şirimov vaxtı ilə Macaristanda həbs olunan Ramil Səfərovun vəkili olubdur. Digər bir qohumu əmisi oğlu isə İsmaili rayonunda məhkəmə sədridir, hakim Rəfail Şirinov. Yəqin Elvin Səlimov həmin qohumlarına arxayındır deyərək şikayətçilər bildirirlər. Və ümumiyyətlə, bizdə də olan məlumata görə Qəbələ rayonunda belə hallar çoxdur. Qəbələ rayonunda məmur öz başınalığı baş alıb gedir. Qəbələ rayonunda insanların narazı salınması prosesində birbaşa məmurların özləri iştirak edirlər. Çünki rayonun başında olan icra başçısı Sabih Abdullayev istənilən qədər qanunsuz işlərin, belə deyək, qanunsuz işlərə imza atmış bir şəxs və uzun illər Qəbələdə, belə deyək, daşı üstündə qoymamışdır və kifayət qədər məmurlara da bu sahədə şərait yaratmışdır. Ona görə də Qəbələ rayonunda belə hallar çox baş alıb gedir və ümumiyyətlə mətbuatı o rayonu bıraxmırlar, mümkün qədər hər şeyi mətbuatdan gizli saxlayırlar. Ancaq artıq insanlar cana doyub, insanlar bu haqsızlığa göz yummaq istəmirlər. Bəli, biz də hesab edirik ki, Elvin Səlimov onların pulunu verməlidir. Çünki əgər bir şəxs vəkillər kollegiyasının üzvü belə bir qanunsuz işlərə gedirsə, ondan hansı ədalət gözləmək olar? Hörmətli izləyicilər, xahiş edirik, yayımı bəyənin, paylaşın və kanalımıza abunə olmağı unutmayın. İndi isə biz həmən şikayətçilərin fikirlərini öz sözləri ilə sizlərin diqqətinə çatdırırıq və ümidvarıq ki, tezliklə bu məsələ ilə bağlı dövlət qurumları öz sözlərini deyəcək və məsələ müsbət yöndə həllini tapacaq. Təşəkkür edirik. Gəlin birlikdə izləyək. Salam əziz dostlar, bu işlədiyiniz kafir mütləq, bu obyektin yiyəsi nəzarət edən Elvin Səlimovdur. Vəkillər kollegiyasının üzvüdür. Hal-hazırda pulumuzu ala bilmirik. Pulumuzu tələb edilsə isə başqa adamı gətirib yerləşdirir bura. Yəni bu adam üçün maraqlı deyil. İşini getməyi maraqlıdır buna. Gördünüz bu barlar, sıvaqlar, emosiyalar, heç biri hələ pulunu ala bilməyib. Bu evin pləkan, kafel, hər şey vurulub hazırdır. 3 aydan çoxdur, 4 aydır. Hətta 3 günlük qonaqlar da oldu. Evə də köçübdü, amma usta fəhlə pulu qalır. Bu da ölkəmizin vəkillər kollegiyasının üzvü olan adamın haqq və ədalətli davranışı. Bu səbəb oldu ki, Qəbələ rayonunda Elvin Səmədov adlı bir vəkilin evində işləmişik. Bu adamın kimliyindirsə, bu İsmailin məhkəməsi Şirinov Rəfailin bacısı oğludur. Bundan əvvəl də tikdirdiyi evlərdə ustaların, fəhlələrin pulunu kəsmişdi və hal-hazırda bugün bu adamın bir neçə nəfərə borcu var. 4 aydır biz işlədiyimiz müddətdə 4 ayda 5-10 nəfər demək olar ki, işin yarımçıq qoyub gedibdi. Pul ala bilmədiyi üçün. 4 aydır biz pulumuzu ala bilmirik. İşdən gedənlərin yerinə başqa adamlar gətirib qoyurlar. Soruşanda bu iş niyə yarımçıqdır? Deyir ki, bəs onlar alkaş idi. Ona görə mən işdən onları rədd eləmişəm. Bu adam pul verməyi də əvəzinə, o pul verməməyi dərdindən ustaları, fəhlələri şərləyir, böhtanlayır, onlara ləkə yaxır. Buna
adiyyatlı organlar bu belənçik haksızlıkları göz yumaldır. Həm də bu adam Vəkillər Kollegiyasının üzvüdür. Gör Azərbaycanımız nə gündədir ki, Vəkillər Kollegiyasının üzvü maşeniklə məşğul olur. Qəbələdə də icra hakimiyyətinə müraciət eləmişik, polisə şifahi olaraq müraciət eləmişik. Qəbələ rayonu yiyəsiz bir rayondur. Bu rayona mütləq bir yiyə lazımdır. Bizim ümidimiz yalnız prezidentimizədir. Xahiş edirik, adiyyatlı orqanlar bu məsələlərlə məşğul olsunlar. Thank you.